artık qeyd olunmuşdu, maça çıxmalıydı, amma son anda zədələndi və yerini komanda yoldaşına verməli oldu. Artıq komandalar stadiona çıxırlar. Oyunun başlaması üçün demək olar ki, hər şey hazırdır və komandalar salamlaşdıqdan sonra Sumqayıtda bu arenaya gələn azarkeşlər elə ekran qarşısından bizləri izləyən tamaşaçılar da ümid edək ki, çox maraqlı bir maç izləyəcəklər. Start səslənəcək, futbolçular bir-birlərini salamlayırlar. Görək qarşıdakı dəqiqələrdə nələr baş verəcək? Qonaq komanda Sumqayıtdan xal apara biləcəkmi və yaxud da meydan sahibləri mövsümdə ikinci qələbələrini qazanacaqlar? Başlıq heyətlərə Sumqayıtdan başlayaq. Sibsi Sportun ənənəsinə sadiq qalaraq meydan sahibləri. Qapıda 1 Fərhad Vəliyev, 14 Bəxtiyar Həsənzadə, 3 Vurğun Hüseynov, 7 Vaqif Cavadov, 8 Nizad Muxtarov, 11 İbrahim Abednejad, 19 Azər Salahlı, 22 Mirabdullah Abbasov, 24 Amit Quluzadə, 25 Ayaz Mehdiyev, 74 Yusif Nəbiyev, komandanın baş məşqçisi Samir Abbasov. Oyunu idarə edən hakimlərə gəlincə Rəhim Həsənov, baş hakimdə ona Namiq Hüseynov və Noid Əliyev kömək eləyəcələr. Dördüncü hakim Rail Ramazanovdur, arxa qapı hakimləri, köməkçi hakimlər Rauf Caffarov, İngilab Məmmədov, Affa nümayəndəsi Elbrus Abbasov və hakim inspektor Kərim Ağayevdir. Qaldı Kəpəzin heyətinə, 88-də da Simaitis, 18 Tural Axındov, 15 Azad Kərimov, 36 Renan Da Silva, 13 Şəhriyar Rəhimov, 5 Kərim Diniyev, 7 Vüqar Bəybalayev, 10 Dario Federico, 17 Nicat Qurbanov, 77 Sergio Carneiro, 90 Julian Eybah. Komandanın baş məhsisi isə Şahin Diniyevdir. Gözləyir Kəpəzin futbolçuları. Sergio Carneiro oyuna başlayır və ilk hücum belə görür ki, Kəpəzdən gələcək sağ cinahlı hücum təşkil etmək istəyirlər. Bu hücumu yaxşı təşkil edə bilmədilər, ötürmək keçmədi. Tərk edir meydan sahibləri. Məhz İbrahim out atışını yerinə yetirdi. Salahlı. Amit Quluzadə, Özür Əliyev, qapıya zərbə uzaq məsafədən çərçivəyə getsə də bir o qədər qüvvətli olmadı. Daha Tural Axındov topu komandasından qazandırır və Nicat Qurbanova ötürmə verir. Nicat topla irəliyir, qarşısında hətta deyərdim 3 futbolcu var, qapıya zərbə vurdu, Fərhad Vəliyev vaxtında yerindəydi. Top nəzərə almasaq, mən biraz əvvəl də qeyd etdim ki, Vaqif Cavadov Sumqayıtların heyətində hələ ki ən fəallardan biridir. İstənilən nöqtədə Vaqif Cavadova rast gəlmək mümkündür. Yəni buraxdı. Kifayət elədi ki bu topu itirsin və qarşılıqlı top tikilər. İndi Julian Eba, Nicat Qurbanov oynadı. Nicat Qurbanov cərimə meydançasına daxil olur. Qapı önünə ötürmə birbaşa zərbə alındı. Qapçıdan qayıtdı. Təkrar zərbə. Qeyri dəqiq. Müdafiəçilər qarşılayırlar. Hücum isə davam eləyir. Təhlükə yarada bilər. Meydan mərkəzində top tiksə yol verdilər indi. Sumqayıtın futbolçuları Sergio uzaq məsafədən qapıya zərbə vurur. Fərhad Vəliyev bu zərbəni hər halda dəf eləyə bildi. Düzdür, top əlində saxlaya bilməsə də zərbəni dəf eləmək ən azından bu epizodda kifayət edir. Muxtarov da var idi arxada, lakin ötürmə verilmədi. İndi Julian Eybah istiqamətində əla ötürmə. Ofsayt yoxdur, Julian Eybah! Qol vura bilər, oyundan kənar vəziyyət qeydə alınıb. Burada da bir qədər Julian Eybah fikir verək. Rəng verməsində çətin mənə elə gəlir. Ötürmə mənə elə gəlir ki, ötürmə eləyəcək. Qapıya zərbə vurmaq üçün məsafə kifayət qədər uzaqdır. Vaqif Cavadov topu qapı qarşısına göndərir. Uzaq güncə Tadas Simaitis çıxışda yaxşı oynadı, amma kün zərbəsi olacaq. Məhəmməd Qurbanov Ayaz Mehdiyevlə oynuyor. Ayaz topu qapı qarşısına göndərir. Mirabdullah Abbasovun baş zərbəsi Tadas Simaitis qaytardı. Topu birbaşa demək olar ki Simaitisin üstünə vurdu. Əgər hər hansı bir küncə göndərsəydi Simaitis də burada çətinlik çəkəcəkdi ki sonunda isə başlayacaqdı. Hələ ki biz qol izləyə bilmirik. Artıq ilk isə yekunlaşmaq üzrədir. Episodun təkrarı dəfələrlə rejissorlarımız tərəfindən bizə təqdim olunur. Üstünlük verildi. Vaqif Cavadovun hərəkətləndiyini görüncə Vaqiflə oynamaq qərarına gəldi. Vaqif Cavadov ötürməsini etdi. Qapıya zərbə vurmaqlar. Düz qapçı Tadır Simaitisin üzərinə getdi Mirabdullah Abbasovun zərbəsi. Uzaq məsafədən zərbələr effektli alınmır ki, bu dəfə də yeni bir şey görmədik. Oyundan kənar vəziyyət yoxdur. Qol vurmaq üçün imkan yaranıb. Fərhad Vəliyev. Yerdə qalır Kəpəzin futbolçusu. Nə qərar olacaq? Sergio-ya sarı vərəqə göstəriləcək, bəli. Rəhim Həsənov dərhal Sergio Carneiro-nun qarşısına qaçdı və əlini cibinə atdı. İkinci sarı vərəqəni çıxartdı ki, bu dəfə də qonaqların futbolçusu cəzalandırıldı. Əgər ilk hissələr, yəni Da Silva cəzalandırılmışdırsa, bu dəfə Sergio qarşısında sarı vərəqə görür. Görüşün 56-cı dəqiqəsində Kəpəz 100%-li qol epizodu yarada bildi. Oyundan kənar vəziyyətdən qurtuldu, yayındı Kəpəzin futbolçusu Sergio. Amma topu baxır, ram edərkən bir qədər özündən irəli buraxdı və Fərhad Vəliyev türklər demişkən onun dəngəsini pozdu. Təcrübəsi hesabına Fərhad da burada elə oynadı ki,
qaydalar çərçivəsində və hücumun qarşısı alındı ki, sonda hələ ki hesab açılmaz olaraq qalır. Deyərli oynayır Bəxtiyar. Hücumun cinahını dəyişir. İrəliyə doğru ötürmə var. Qapıya doğru zərbə olacağımı xeyr. Top son anda müdafiəçilərə dəyərək istiqamətini dəyişir. Qapının üstündən keçir. O yerinə yetirir. Epson təkrar ekranınıza gəldi. Top qapının üstündən keçdi. Məhz müdafiəçilərə dəyəndən sonra saxlayır. Sol cinaha ötürmə verir. Top hələ ki meydan sahiblərinə Afşir İsmailzadə. Top cəmiyyət açasa göndərilir. Burada Ayaz Mehdiyev var idi onun başla ötürməsindən sonra. Qapıya doğru zərbə lakin top qapının yanından keçir. Amit Quluzadənin zərbəsindən sonra. Amit Quluzadənin zərbəsində azca dəqiqlik çatmadı. Əks təqdirdə Simaitis də bu zərbənin qarşısını almaqda aciz olacaqdır. Bu hücumun qarşısını kəsdi. Məhəmməd Qurbanov ötürmə verir. Vaqif Cavadov, Məhəmməd Qurbanov sağ cinahlı Ayaz Mehdiyev irəliyirdi. Qapı doğru zərbə olacaqmı? Zərbə ola bilər. Vaqif Cavadov. Gol! Görüşün 67-ci dəqiqəsində Vaqif Cavadov Sumqayıt hesabda irəli çıxarır. Bir müddət dayandı. Sanki belə fikirləşmək olardı ki, müdafiəçilər bu hücumun qarşısını kəsəcəklər. Lakin son anda onun zərbəsindən sonra heç nəinki Simaiti seç. Müdafiəçilər də topun qapıya daxil olmasına mani ola bilmədi. Abdullah Abbasov da qeyd eləyək. Sona qədər mübarizə apardı, hücumdan qopmadı. Bəs onun fəallığı nəticəsində sonda top Vaqif Cavadovun önünə düşdü. Burada isə illərin təcrübəsi sözündədir. Sadiq Azar keçdi. Dario Federico artıq sağ cinahdadır. Top özünə saxlayıb, geri oynayır. Kerim Diniyev uzaq məsafədən zərbə gol! 73-cü dəqiqədə tarazlıq bərpa olunur. Kerim Diniyev. Çünki qarşıdakı dəqiqələr olduqca maraqlanacaq. Kəpəzin cavabı çox maraqlı idi və Kerim Diniyev həmin bu hücumlardan birini qolla yekunlaşdırdı ki, tablodakı rəqəmlər yenidən eyniləşdi. Əgər ilk səni 0-0 hesabı ilə başa vurmuşduqsa, artıq tablodakı rəqəmlər bərabərdir bu dəfə 1-1. Biləcək mi Vaqif Cavadov? Tit səslənir. Vaqif Cavadov qapıya zərbə, qapçı qaytarır. Hücum isə davam eləyir. Bozmuşdu Vaqif Cavadova qarşı. Bu da Vaqif Cavadovun cərimə zərbəsini izləyin. Son 7-8 dəqiqə ərzində meydanda olduqca baxımlı onu izləyirik. Vaxtında yanında Amit Quluzadə var idi, ötürmə vermədi, itirdi və topu. Artıq kəpəz hücuma keçib Sergio. Sağ cinahla oynayır Ebahla, Ebahın ötürməsi var. Tural Rızayev, Tural topu özünə saxlayır, qapıya doğru zərbə. Lakin top qapının üstündən keçir. Maçın 82-ci dəqiqəsində. Əksicunda yaxalandılar. Top az fərqlə yuxarıdan keçdi. Amma oyunda sürət, dinamika xeyli artıb. Həyəcanlı bir oyun izləyirik. Artıq məlumdur ki, komandalardan hansısa qələbə qazanmaq istəyir. Ancaq bunu kim bacaracaq? Bu 90 dəqiqənin tamamında məlum olacaq. Çox güman ki. Belə görünür ki, nə Sumqayıt, nə də Kəpəz bir xalla kifayətlənmək istəmir. Mərkəz istiqamətləndirdi. İstiqamətləndi Ebah. Əla hərəkət yerinə yetirir. Ebah! Julien Ebah! Ebahın zərbəsi! Top qapıdan ona keçdi. Top qapının yanından keçir. Təkrarı. Baxaq, Orxan. Əslində 2-3 futbolçunun arasından olduqca məharətlə çıxdı. Bir daha bax. Əla hərəkətlərdən Azər Salahlıdan sıyrıldı. Vurğun Hüseynov da uzaq qalmışdı həmin epizoddan. Sadəcə zərbəsinə dəyiliyi çatmadı. Tada Simaitis burada çətinliyi çəkmir. Və qarşılaşma yekunlaşır. 5-ci turun Sumqayıt Kəpəz maçı 1-1 hesabı ilə başa çatır. Qeyd edək ki, maçın ilk hissəsində qapılara qol vurulmadı. Fasilədən sonra fəallığını artıran Sumqayıtlar Vaqif Cavadovla hesabı açdılarsa, dərhal da Kerim Diniyevin qüvvətli zərbəsi hesabın bərabərləşməsinə gətirib çıxardı. Beləliklə də 5-ci turun açılış maçında komandalar hərəyə bir top vurub, bir xal qazandılar Emin.